Bu şəxslərə 5 qat maaş veriləcək. Həmin şəxslər kimlərdir? Ətraflı materialdan biləcəksiniz. Prezident İlham Əliyev yeni növ koronavirus infeksiyası ilə mübarizə tədbirlərində iştirak edən tibb işçilərinin sosial müdafiəsinin gücləndirilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda qeyd olunur ki, Yeni növ koronavirus infeksiyasından mübarizə və profilaktika tədbirlərində iştirak edən tibb işçilərinin sosial müdafiəsinin gücləndirilməsi məqsədi ilə Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərar alıram. 1. Yeni növ koronavirus infeksiyasından əlaqəli əmək şəraitinə görə dövlət tibb müəssisələrində çalışan işçilərin əmək haqqlarına Aylıq vəzifə maaşının 3.5 min nəzə məqdarda müddətli əlavə müəyyən edilsin. 2. Azərbaycan Respublikasının Nazirlər Kabineti. 1. Bu sənəncamın birinci hissəsi ilə müəyyən edilən müddətli əlavənin şamil olunacağı tibb işlərinin əhadə dairəsini, əlavənin ödənilmə müddətini və işin xüsusiyyətindən asılı olaraq miqdarını müəyyən etsin. 2. Yeni növ koronavirus infeksiyasından mübarizə tədbirlərinə cəlb edilən özəl tibb müəssisələrində çalışan tibb işçilərinin və könüllülərin əməyinin ödənilməsi şərtləri müəyyən edilsin. 3. Bu zərərancamdan irəli gələn digər məsələləri həll etsin.